Salam, hər vaxtınız xeyir xanımlar, necəsiniz? Ümid edirəm, hər biriniz çox yaxşısınız. Hədsiz çox direktdə mesajlar var, iş haqqında məlumat almaq istəyənlər var, sualları olan xanımlar var ki, necə olur ki, 30 manatlıq alışveriş edəndə bu qədər gəlir verirsiniz, inandırıcı deyil və yaxud da ki, fırıldaqlı deyən insanlar var. Xeyir, bizdə heç bir fırıldaqlıq yoxdur. Tam əksinə, tam legal fəaliyyət göstəririk. Maaşları biz necə veririk? Nəyə görə 30 manatlıq alışveriş edəndə daha yüksək gəlirlər əldə edirsiniz hər ay? Çünki siz adam dəvət etməsəz belə, biz özümüz sizin komandamıza xanımlar yazırıq. Çünki bizim müraciət edən hədsiz çox xanımlar var hər yerdə reklamımız getdiyi üçün. Həmin xanımları sizin komandanıza yazırıq və həm o xanımlar qazanır, həm də siz qazanırsınız. Yəni ortada bir dövriyə getməsə, sadəcə 30 manatlıq alış-veriş olsa, əlbəttə ki, qazanc olmazdı. Amma sizin etdiyiniz 30 manatlıq alış-veriş verişlə yanaşı digər xanımlar da etdiyi üçün ortada bir böyük bir dövriyə gedir. O dövriyədən də siz bəlli bir faizinizi alırsınız. Maaşlar 5 manatdan 1500 manata kimi gedir. Təbii ki, 1500 manatdan daha yuxarı maaşlar da var. Amma ki hələ ki maaşlar 5 manatdan 1500 manata kimi artır. İlk aydan 5 manata qazana bilərsiniz, dövriyəvizə baxır. 100 manata qazana bilərsiniz, 50 manata qazana bilərsiniz. Yəni dövriyə yaradırıq sizə, o dövriyə uyğun faiz əldə edirsiniz. Gəlirlər də ki tam rəsmi verilir. Yəni sizə staj yazılır, rəsmi komandamızın üzvü olursunuz, fərdi sahibkar olursunuz və tam rəsmi legal şəkildə bizdən gəlir götürə bilirsiniz. Yəni burada aldatmaq, fırıldaq yoxdur. Sadəcə ilk dəfədir deyə Azərbaycanda belə bir layihə. Ona görə də insanlara maraqlı gəlir ki, mən nəyə görə 30 manata SEP sırğa bilərziyi aldığım üçün burada maaş əldə edirəm. Amma mümkündür. Çünki bizdə hal-hazırda son bu aydan gedir söhbət. 41 xanım direktor olduğu üçün 600 manat maaş alıbdı. Yüzlərlə xanım 100 manat plus maaş alıbdı. Minlərlə xanım 5 manat, 10 manat, 50 manat, 40 manat maaş alıbdı. Yenə də evdən çıxmadan minimal gəlir belə əldə etmək çox gözəl bir şeydir ki, bu gəlir hər ayda artır.